Təbii ki, Rusiyanın sülh məramlı kontingenti Dağlıq Qarabağ təkid edirsə, Qarabağın gələcəyi bitəcək. Azərbaycanın tərkibində Qarabağın gələcəyi yoxdur. Rusiya sülh məramlılığı təkid etdikdən sonra Azərbaycanın məsələni güclə həll etməyə çalışması isə bir məna aldı. Avqad.com xəbər vəyi Çıqondağma digərinin sözdə xeyr rəhbəri David Babayan Newsan portalına açıqlamasında belə deyib. Onun ikinci müzakirə həll olunana qədər Rusiya sülh məramlarının prosesdə iştiraki vacibdir. Müzakirənin həlli isə hələ çox uzaqdadır. Sülh məramları məsələsi mahiyyət itibə ilə Qarabağın bir subyekt kimi mövcud olub-olmaması məsələsidir.